Abşeron rayonunda piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. Daha dəqiq hadisə Novxanı Binəqədi yolunda qeydə alınıb. Quliyev Təyyar Hümbətoğlu idarə etdiyi Ford markalı avtomobillə yolu keçmək istəyən təxminən 45-50 yaşlı kişini vurub. Piyada aldığı xəsarətlərdən elə yerindəcə keçinib. Sürücü Abşeron rayon polis idarəsində əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırmalar aparılır.